Mən hər birinizi salamlayıram və bizim kanala baxdığınıza görə sizə öz təşəkkürümü bildirirəm. Bugün mənim danışacağım mövzu maraqlı bir mövzudur. Bu, əsasən cinsi sferi ilə, cinsi əlaqə vaxtı göstərilən şiddət, sadizm, mazoxizm meyilləri ilə əlaqədar olan bir söhbətdir. Nəzərinizə çatdırmaq istəyirəm ki, ümumiyyətlə sadizm, sadomazoxizm kimi halları hələ 19-cu əsrin sonlarında rast gəlməyə başlamışdır və 20-ci əsrdə, bizim əsrdə də, yəni 21-ci əsrdə də bu kimi hallara biz rast gəlirik və bu kimi pasientlərlə biz mütəmadi olaraq bəzən söhbətlər aparırıq ki, onlara düzgün bir məlumatlar verək və düzgün istiqamətə yönəldək. Ümumiyyətlə nəzərinizə çatdırmaq istəyirəm ki, sadomazoxizm bu nə deməkdir? Bu o deməkdir ki, partnyora, yəni ki, cinsi partnyora əzab verməklə onun həmin şəxsin, partnyorun və onun qarşı tərəfinin bundan həzz olmasına deyilir. Sadizm ilk növbədə dedikdə bu bir tərəfin digər tərəfinə edildiyi şiddət və ya təzyiq nəticəsində və yaxud ona hər hansı bir zədə yetirməklə bundan aldığı həzzdir. Mazoxizm isə ona tabi olmaq, yəni ki, bu tabi olmaqla və bu əzabı keçirməklə əldə edilən həzz hissidir. Ümumiyyətlə, sadomazoxizm bu iki partnyor arasında olan əvvəlcədən danışılmış hər hansı bir danışıq əsasında öz arzularını həyata keçirmək üçün irəli sürülən bir təklifdir. Əgər bu təklif hər iki tərəf tərəfindən, hər iki tərəfdə qəbul edirsə bu təklifi, onlar bu kimi cinsi əlaqə ilə məşğul olurlar və nəticədə hər iki tərəf bundan məmnun qalır. Ümumiyyətlə isə sadomazoxizm özü normal cinsi əlaqə sayılmır. Bu sırf psixoloji bir əlaqə kimi qiymətləndirilə bilər, yəni ki, cinsi psixoloji. Yəni, burada cinsi orientasiya və yaxud da ki, cinsi psixoloji həmin şəxsin durumu çox mühüm əhəmiyyət kəsb edir. Ola bilər ki, bir tərəf bundan müəyyən bir zövq alsın, digər isə bundan həzz almasın, onda onlar arasında ciddi münaqişə, ciddi problem yaşana bilər. Nəzərinizə çatdırmaq istəyirəm ki, sadomazoxizm kimi hallar ilk növbədə bu psixoloji durumu qeyri-normal olan, bəzi hallarda isə baxmayaraq ki, normal psixi duruma malik olan insanlardır. Ancaq onlarda seksə olan, cinsi həvəsə olan meyil tamamilə başqadır və onlar öz cinsi funksiyalarını, cinsi həvəslərini tamamilə başqa istiqamətdə həyata keçirirlər. Bu zaman bayaq dediyim kimi bir tərəf sadizm, digərsə mazoxizm rolunda iştirak edir və bu şiddət bir tərəfdən digər tərəfə doğru yönəlir. Burada biri hakim rolunda, digəri isə ona tabi olan rolda çıxış edir. Hakim rolunda olan bu sadist sayılır, ona tabi olan isə mazoxist sayılır. Bu bir yerdə sadomazoxizm adlanır və bu heç də bunlar ayrı-ayrılıqda fəaliyyət göstərmir. Burada bu termin tandem təşkil edir o zaman ki, yəni ki, hər iki tərəf, hər iki partnyor bunu anlayır, bunu başa düşür və əlaqədə olduqda bu seksdən hər ikisi məmnun qalır. Amma əks təqdirdə, bayaq dediyim kimi, əgər bu tərəflərdən birini qane etmirsə, bu zaman artıq bu, belə deyək, dırnaq arası müqavilə pozulur və bu proses normal başa çatmır. Ona görə demək istəyirəm ki, əslində seksdə olan bu kimi hallar, yəni ki, ümumiyyətlə ədəbiyyatda bu hallar, yəni ki, psixoloji hal kimi qiymətləndirilir və əgər bu hər iki tərəfi qane edirsə və hər iki bu tərəf bundan müəyyən qanuna uyğunluqlar çərçivəsində bundan istifadə edirlərsə, ola bilər ki, bu həmin adamlar üçün normal sayılır. Amma normada, təbii ki, cinsi əlaqə normal klasik formada hər iki tərəf bundan həzz almaq şərti ilə, normal cinsi əlaqə, normal müddət bu nəzərə alınmaqla, normal şəraitdə bu icra olunur. İlk növbədə isə burada hər iki partnyorun həm mənəvi, həm ruhən bir-birinə yaxın olmaları və eyni zamanda bu yaxınlıqdan, bu sevgidən hər ikisinin məmnun qalmaları çox mühüm əhəmiyyət kəsb edir və bu kimi hallarda normal cinsi əlaqə normal başa çatır və bundan hər iki tərəf həzz alır. Ancaq bayaq dediyim kimi, sadomazoxizm halları belə hallar olur və bu cinsi əlaqənin bir növü kimi dünya praktikasında qiymətləndirilir. Əsasən də bu sinir psixoloji amil kimi ön plana çəkilir və burada da dediyim kimi, müəyyən partnyorlar əgər bunu özlərinə məqbul hesab edirlərsə, bu işdən məşğul olurlar. Mən sonda sizə yenə təşəkkür edirəm ki, bizim kanala baxırsınız və bizim kanala abunə olmağı və bu videonu bəyənməyi sizdən xahiş edirəm. Sağ olun, salamat qalın.